Ermənistandan Qarabağa döyüşmək üçün gedən könüllülərin əksəriyyəti, ha belə Qarabağlı ermənilər silah, sursat və ərzaq alveri ilə məşğul olurdular. Onlar döyüşlər zamanı döyüşmək əvəzinə silah satırdılar. Xəbər veririk ki, bunu Ermənistanın Vandazor bölgəsinin sakini Monte Maxudyan Facebook profilində video paylaşaraq belə deyib. 44 günlük 2-ci Qarabağ savaşında iştirak etmək üçün Ermənistandan Xan kəndinə yollanan və Hadrut istiqamətindəki döyüşlərə qatılmış Maxudyan bir çox iyrəncliklərin şahidi olduğunu söyləyib. Avtomatları, əl qumbaralarını, patronları, pulemyotları hər şeyi oğurlayıb satırdılar. Onların valideynləri övladlarının qəhrəmanlıqları barədə təbii ki, sosial şəbəkələrdə yazan deyillər. Çünki Qarabağda əsil alver gedirdi. Satılıb alınan silahla sursat sonradan Ermənistana daşınırdı. Belə qalib gələ bilərdi, qətiyyən, Maxudyan deyib.